Görürəm ki, bir çox video məhsullarda, reklamlarda, kiçik elanlarda, hətta YouTube-da belə deyək, səsli kitablarda belə insanlar kitabları oxuyanda, yəni bu cür vacib materiallarda sözləri kitabda yazıldığı kimi deməyə çalışırlar, amma bu çox yanlışdır. Məsələn, uşaq deməyəcəksiniz, uşaq olmaz, uşaq deyəcəyik. Bəli, ya q səsi x ya da q səsinə çevrilməlidir. Və yaxud olmuşdur, gəlmişdir yox, olmuşdur, gəlmişdir. Və yaxud ondan, bundan yox, ondan, bundan. Bəs deyəcəksiniz ki, bunlar ləhcə deyilmi, bunlar ləhcəyə aparmır bu bizim danışığımızı. Yox, bu orfoepiyanın qanunlarıdır. Əgər orfoepiyanın qanunlarını bilmək istəyirsinizsə, bu zaman biz orfoepiyanın lüğətini alıb ona baxa bilərik. Hətta mənim bir tələbəm mənə demişdi ki, Radə xanım, orada baxdım, abadlaşdırmaq deyirdim mən indiyə qədər. Amma sənin orada abadlaşdırmaq yazılıb. Deyirəm, bəli, bu cürdə demək lazımdır. Çünki orfoepiya bizim dildə robot kimi yox, daha təbii, daha doğru, daha məhsuldar danışmağımıza xidmət edir. Ona görə də mənimlə yox, mənlə, sənlə deyəcəksiniz. Orfoepiya əslində bizə çox kömək edir. Bunu hər bir Azərbaycanlı bilməlidir, o cümlədən siz, mənim səhifəmin izləyiciləri.